Salam. Bölüm 4-də başlayırıq. Bölüm 4-də profilaktik baxım və nasazlığın aradan qaldırılması kompüterlərdə bu haqqda danışacağıq. Beləliklə istifadəçilər profilaktik baxımı tez-tez nəzərə almır, istifadəçilərdən söhbət gedir, lakin yaxşı IT mütəxəssisləri köhnəlmiş hissələrin, materialların və sistemlərin müntəzəm və sistematik yoxlanılmasının, təmizlənməsinin və dəyişdirilməsinin vacibliyini başa düşürlər. Yəni Siz istifadəçiyə bu kompüterin qutusu içərisindəki komponentlərin niyə çirkli, niyə tozlu olması barədə şikayət edə bilmərsiz. Çünki bu istifadəçidir, onlar profilaktik baxımın ola bilsin ki, yaxşı başa düşmürlər, nədir. Lakin IT mütəxəssisləri bunu başa düşürlər və özləri bunu rahat bir şəkildə təmizləyib hazırlamalıdılar. Effektiv profilaktik təmir, hissə, material və sistem sərflərini azaldır və cihaz proqram təminatını yaxşı vəziyyətdə saxlayır. Yəni e effektiv və davamlı etdiyimiz profilaktik təmir, hissə e təmir, hissə, kompüterin komponentləri, materialları və eyni zamanda da əməliyyat sistemində və yaxud da proqramlarda olan səhfləri və cihaz proqram qeyd olundu, təminatın yaxşı vəziyyətdə saxlayır. E yəni bizim kompüterin komponentləri tozlandığında nə baş verir? Diqqətli qutu daxilində həmin komponentlər ə, tozlanıb deyəlim ki. Tozlananda da ə, nə eləyir? O yaxşı istiliyi ayıra bilmir özündən. Və ya da ə, ə, qutunun içərisində hava sirkulyasiyası normal getməyə başlamır. Bu zaman kompüter başlayır ə e, komponentləri e, şey qızma. Qızanda da nə baş verir? Kompüterin əməliyyat sistemində baş verir ağırlaşmalar, proqramlarda baş verir xətalar baş verməyə, həmçində əməliyyat sistemində xətalar baş verməyə başlayır. E, yəni profilaktik baxım, yəni bu qədər əhəmiyyətlidir. E, profilaktik təmir yalnız aparat üçün tətbiq olunmur. E, Başanızda hansı proqramların işlədiyini yoxlamaq Zərarlı proqram təminatlarının taranması, yəni skan olunması və istifadə olunmayan proqramların silinməsi kimi əsas tapşırıqlar yerinə yetirmək kompüterin daha səmərəli işləməsinə kömək edir və yavaşlamağa imkan vermir. Biz deməli həmin bu qeyd olunan profilaktik təmir yalnız yəni kompüterin komponentləri, aparatları üzərində tətbiq olunur. Bunu eyni zamanda siz əməliyyat sistemi içində eləyə bilərsiniz. Əməliyyat sistemi üçün, eləmək üçün nə ilə mə lazımdır? Antivirusları daim update, güncəl vəziyyətdə saxlama halsız və tez-tez kompüteri yoxlama halsız. Zərərli proqram tərma, ə, təminatlarını yoxlama halsız, skan etməlisiz. Ki kompüterinizdə var yoxsa yox? Varsa silinməlidir. Bundan əlavə istifadə olunmayan proqramları silmək lazımdır bu putkim işlə bizim kompüterumuzun daha səmərəliliyi, daha yaxşı işləməsinə kömək edəcəkdir. E, Profilaktik təmir kompüter sistemlərinin məlumat itkisi və aparatdakı nasazlıqlar kimi ciddi problemlərlə üzləşməməsinin açarı ola bilər və sistemlərin daha uzun ömür sürməsinə kömək edir. E, Profilaktik təmir aşınmış hissələrin, materialların və sistemlərin müntəzəm və sistematik yoxlanılması, təmizlənməsi və dəyişdirilməsidir. Profilaktik baxım planları ən azı 2 amilə əsaslanaraq hazırlanır. 1. Kompüterin yeri və və ya mühiti. E, Kompüterin yeri və mühiti nə deməkdir? İnşaat sahələri kimi tozlu mühitlərdə ofis mühitindən daha çox diqqət tələb edilir. Yəni iki kompüter təsəvvür eləyin. Biri ofisdədir, səliqəli, rahat bir şəkildə, e, daim gündəlik olaraq otaqlar təmizlənən bir ofis nəzərdə tutun. Bir də inşaat sahəsi e, nəzərdə tutun. Daim toz, torpaq, və bu bu tipli mühitlərdə. Təbii ki, bu iki kompüterin vəziyyəti, e, profilaktik baxımı eyni olmamalıdır. E, digəri, xüsusən inşaatda mövcud olan kompüterin profilaktik baxımı daha çox diqqət e, tələb edəcəkdir. Kompüterin istifadəsi. Bir məktəb şəbəkəsi kimi yüksək trafik şəbəkələri, zərərli proqram və istənməyən faylların əlavə taranması və silinməsini tələb edə bilər. Mütəmadi profilaktik təmir Potensial hardware və proqram problemlərini, kompüterin dayanma müddətini, təmir xərclərini və avadanlıqların sıradan çıxmasını azaldır. Yəni daimi mütəmadi olaraq görəcəyimiz profoltik təmir işləri bizim e, potensial hardware ilə, yəni komponentlərlə bağlı çıxan problemləri, proqramla bağlı çıxan problemləri, kompüterin dayanma müddətini tamçı kompüterimizin hard diski zədələnib, yeni bir hard diskin alınması müddətində o kompüterə dayanma müddəti deyillər də, o müddətin azalmasına gətirib çıxara bilər. Təmir xərclərinin azalmasına gətirib çıxarırla bilər. Yəni daimi profilaktik görülən işlər. Eyni zamanda məlumatların qorunmasını və avadanlıqların işləmə müddətini və sabitliyini yaxşılaşdırır və pula, eyni zamanda də ən əsası pula qənaət edir. Profilaktik baxım toz. Kompüter qutusunun Xarici hissəsini təmizləmək üçün bir parça istifadə edin. Yəni adi bir parça, bir əski parçasını kompüterin xarici hissəsini təmizləmək, daim təmizləmək üçün bizə yetərli olacaqdır. Təmizləyici bir məhsul istifadə edirsinizsə, az miqdarda bir təmizləyici parça üzərinə tökün və sonra kassanın xaricinə silin. Yəni case-in xaricinə, qutunun xaricinə silin. Kompüterin xaricindəki toz soyuducu fanları içə, ə, içərisinə keçə bilər. Yəni kompüterin qutusunun içərisində çöründə olan, səthin, çöl səthində olan toz kompüterin fanlarından içəri keçə bilər. Yığılmış toz hava axınının qarşısını alır və komponentlərin soyumasını azaldır. Bəylər bu haqqda danışdı. Həmin yığılmış toz təmizləmə cihazına yığılır, yığılır, yığılır və komponentlərin soyumasını, biz dedik axı, komponentlər gərginlikli və istilik yayırla əməliyyatı istehlak edirlər. Əvvəl komponentlərin soyumasını azaldır. İstili kompüter komponentlərinin dağılma ehtimalı daha yüksəkdir. Yəni xarab olma ehtimalı. Aşağı hava axını olan toz sorğanı və kiçik bir tiftiksiz bir parça istifadə edərək kompüterin içərisindəki tozları təmizləmək lazımdır. Mənim kompüter komponentlərinin sızmasının qarşısını almaq üçün qutunu dik vəziyyətdə saxlayın. Komp Komponentlər arxasında qalan tozları təmizləmək üçün tiftiksiz bir parça istifadə edin. Tiftiksiz deyəndə, tiftikli deyəndə, yəni ki, onun e, hissə e, parçasının hissələri qopması, iplərin sapların bir-birinə ayrılması nəzərdə tutulur. Bir fanı təzyiqli hava ilə təmizlədiyiniz zaman fan bıçaqlarını yerində saxlayın və e, bu nə deməkdir? xüsusi fırın aparatları var, tozsoran aparatları da. O aparatlarla deyirəm ki, fanı, kulləri təmizləmək üçün, o kullənin üstünə üzərlə vurduğumuz zaman onun üzərində olan bıçaqlar var da, kullənin fırlanma bıçaqları. O bıçaqları saxlayırıq, daha sonra o üzərindəki tozsoran ilə həmin istiqamətdə tozları təmizləyirik. Bu fanın səf istiqamətdə hərəkət etməsinin qarşısını alır. Qazıqlı havana, həssas cihaz və komponentlərdən etibarlı bir e, məsafədə saxlayın. Yəni son dərəcə yaxın tutaraq e, həssas olan hissələrə yaxın tutaraq onu təmizləməyin. Profilaktik baxım, daxili komponentlər. CPU, heatsink və fan. CPU, bildirdiyimiz CPU heatsink, yəni o metal olan hissə və fan, yəni küllər olan hissə, e, fırlanan ventilyator olan hissə. Fan sərbəst fırlamalıdır. Fan güc kabeli etibarlı olmalıdır və güc açıq olduqda fan dönməlidir. Yəni bu case-in qutusunu açıq vəziyyətdə saxlayaraq da özünüz də müşahidə etməlisiniz. Həmin fan sərbəst fırlamalıdır. Üzündə olan qıçaqlar rahat bir şəkildə, yəni ilişmədən fırlanmalıdır. Fan güc kabeli etibarlı olmalı və güc açıq olduqda fan dönməlidir. RAM modulları. Modullar RAM yuvalarına etibarlı şəkildə yerləşdirilmə e, yerləşdirilməlidir. Saxlama kliplərinin boş olmamasını əmin olun. Kliplər deyəndə o RAM-ları yerləşdirmizdə hər iki uclarda olan kliplər nəzərdə tutulur. Yəni o biz RAM-ı yerləşdirdiyimizdə bir çıq səsi gəlməlidir ki, hə biz əmin olacağıq ki, RAM modullar oturur. Yoxsa onlar tam oturmur da RAM e, RAM-ları sizdədəleyə bilər. Yəni buna diqqət eləmək lazımdır. Əz, e, üzərinə əllərimizlə nisbətən kiçik bir zər tətbiq etməklə biz RAM-ların rahat bir şəkildə oturub-oturmadığını yoxlaya bilərik. Yox. Saxlama cihazları. Bütün kabellər möhkəm şəkildə bağlanmalıdır. Yəni saxlama cihazları deyərkən burada yəni hard disklər nəzərdə tutulur. Boş, əksik və ya səhv quraşdırılmış kabellərin olub-olmamadığını yoxlayın. Yaddaş qurgusu əsməməli və ya taqqıltı səsləri yaratmamalıdır. Yəni yaddaş qurgusu kip şəkildə bu bağlan. Bundan əvvəlki dərslərdə biz hard diskin necə yerləşdirdiyini, xüsusi olaraq necə şruplarla bağlandığını görmüşdük. O dərəcədə diqqətli olmalı və həmin yaddaş qovruzu əsməməli. Vintlər, yəni şruplar qutunun içindəki boş bir vida qısa dövrəyə səbəb ola bilər. Ona görə boş vida deyəndə, yəni şruubdan söhbət. Boş bir şruq qısa dövrəyə, səh, yəni səbəb ola bilər komponentləri zədələyə bilər. Bu, bunu necə müşahidə edə bilərik? Yəni qutunu ehtimalca sağa və sol tərəfə fırlatmaqla o səsi eşidə bilərik, əgər onun içərisində boş bir şurup qalıbsa. Ee, adapter kartları. Adapter kartlarının düzgün oturduğundan və genişlənmə yuvalarındakı saxlama vintləri ilə sabitləndiyindən əmin olun. Boşluq olan kartlar qısa dövrələrə səbəb ola bilər. Yəni 3-cü maddədə də əlavə bir ə, kartlarımız varsa, məsələn, deyirəm ki, LAN kartımız, video kartımız varsa, onların doğru bir şəkildə oturduğuna əmin olmalıyıq, doğru bir şəkildə bağlı olduğuna əmin olmalıyıq. Yəni boşda olsa, yəni həmin adapter qısa dövrəyə səbəb ola bilər və həmin ə, komponentin zədələnməsinə səbəb ola bilər. Kabellərdən danışaq, bütün kabel əlaqələrini nəzərdən keçirin. Pinlərin əyilmədiyini və qırılmadığını, kabellərin büzülməməsini, sıxılmamasını və ya ciddi şəkildə əyilməməsini təmin edin. Yəni bu kabellər saf bir şəkildə qalmalıdır. Yəni əzilmiş, büzülmüş, sıxılmış vəziyyətdə olmamalıdır. Yəni qutunun içərisindəki kabellərdən söhbət gedir. Orada da kabellər deyəndə nə nəzərə tutulur? Təbii ki, o power supply-ın kabelləri nəzərə tutulur. Eyni zamanda SATA kabelləri nəzərə tutulur. Daha sonra güc cihazları, elektrik zolaqlarının dalğalamaları qoruyun və USB cihazlarının yoxlayın. Cihazların düzgün işlədiyinə və açıq havalandırma olduğundan əmin olun. Klaviatura və siçan, maus. Klaviatura və siçanın siçan sensorunu təmizləmək üçün təzyiqli havadan istifadə etmək lazımdır. Yəni klaviatura üzərindəki düymələrin içərisinə bəzən qida qalıqları və ya hərcənsi bir qalıqlar, tozlar düşə bilər. Bunu təmizləmək üçün o təzyiqli hava toz soranından istifadə etmək lazım. Yenə də qeyd edeyim, həmin təzyiqli aparatı cihazı yaxın, çox yaxınlaşdırmaq olmaz. Uzaqdan bir az hava vursa yetərli olacaqdır onun içindəki tozlar təmizlənsin. Daxili hissələri havalandırma və ya hava axınına mane olmaq olmaz. Otaq istiliyini 7 ilə 32 dərəcə selsi arasında saxlamaq lazımdır. Eyni zamanda rütubət səviyyəsi 10% ilə 80% arasında saxlamaq lazımdır ki, bizim kompüterımıza zərər yetirməsin. İstilik və rütubət tövsiyələri kompüter istehsalçılarına görə dəyişilir. Yəni burada fərqlilik var. İsteməyən və ya istifadə olunmayan proqramları silmək lazımdır. Antivirusları daim aktiv tutmaq lazımdır və tez-tez yeniləmək, güncəllənmək, update etmək lazımdır sabit disk xətalara görə skan etmək lazım. Bunu bu barədə danışmıram sabit e, sabit disklərimizi, hard disklərimizi yoxlamağın. Victoria xatırlayırsınız? Victoria proqramlarda o haqda danışmışdıq. Hard diskimizi necə yoxlayırıq? Hansı xətalara diqqət eləyirik? E, əgər bu dərsi o, o dərsi unutmusunuzsa, geri dönüb o dərsə rahat bir şəkildə baxa bilərsiniz. Ə problemləri həll etməyə başlamazdan əvvəl kompüterdakı məlumatları qorumaq üçün həmişə lazımi tədbirləri yerinə yetirin. Bir sabit diskin dəyişdirilməsi və ya bir əməliyyat sisteminin yenidən qurulması kimi bəzi təmirlər kompüterdakı məlumatları risk altına sala bilər. Məlumatlar deməkdir ki, bizim şəkillərimiz, sənədlərimiz. Yəni bu işləri görərkən sabit disklə bağlı, əməliyyat sistemi ilə, tam ki əməliyyat sistemini format etmək istəyirsiniz, sabit diskimizi dəyişmək istəyirsinizsə, son dərəcə də diqqətli olmalıyıq. Bizim kompüterumuzdakı olan məlumatların itməməsi ilə bağlıdır. Eyni zamanda ki, müştərilər qarşısında ki, sizin 1 nömrəli məsuliyyətiniz həmin dataların itməməsidir. Yəni bura diqqət eləmək lazımdır. İnşallah format dərslərində də backup haqqında da danışacağıq. Təmirə cəhd edərkən məlumat itkisinin qarşısını almaq üçün mümkün olan hər şey etdiyinizdən əmin olun. İşinizin müştəri üçün məlumat itkisi ilə nəticələrsə, siz və şirkətiniz məsuliyyət daşıyacaqdır. Məlumatların ehtiyat nüsxəsi başqa bir yaddaş cihazına və ya bulud yaddaşa saxlanılan bir kompüter sabit diskində məlumatların bir nüsxəsidir. Yəni siz bu həmin ehtiyat e, məlumatların ehtiyat nüsxəsini e, başqa bir xarici bir hard diskdə və ya da bulud yaddaşda, cloud-da saxlaya bilərsiniz ehtiyat olaraq. Bulud yaddaşı internet vasitəsilə əldə edilən onlayn yaddaşdır. Və salam, təşəkkürlər.